Salam axşamınız xeyir olsun, əziz və sevimli tamaşaçılar. Bugünkü kliplüsümüzün maraqlı qonaqları var. Unudulmamış, əlbəttə ki, nostalji hisslərə bizi götürən yeni ampulada olan Şəms qrupu. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun ki, bizim dəvətimizi qəbul etmişsiniz. Biz də həmçinin minnətdarıq dəvətinizə görə. Təşəkkür edirik sizlərə və bütün yaradıcı heyətə. Nostalji Şəms qrupumuzun gözəl sənətkarları, gözəl rəhbəri Şakir bəy Quliyev. Xoş gəlmişsiniz. Və Yusubu Vüqar. Hal-hazırda Şəms qrupu fəaliyyət göstərirmi? Bəli, fəaliyyət göstərir. Özə çox yüksək səviyyədə Şəms qrupunun bugünkü hallarda özümüzün şəxsi studiyamız tam gücü ilə fəaliyyətdə. Fəaliyyət göstəririk. Bir yaxınlarda da yurdumuza Bahar Gəlir adlı konsertimiz oldu Emişli rayonunda. Çox anslaqla qarşılanan konsert oldu. Tək Emişli sakinləri yox, Azərbaycanın bir çox rayon və şəhərlərindən qonaqlarımız da oldu. Uğurlarınız bol olsun, nə deyək. Çox sağ olun. Vüqar bəy, bu qrupanın yaradılmasında ən əlaqsız kimin əziyyəti keçib? Necə oldu bu qrup yarandı, ərsəyə gəldi? O sual doğrusu tez-tez verilir. Doğrudan həqiqəti deyəcəm. Yəni, o sualı həmişə verirlər və eyni cavabı şəxsən mənim tərəfimdən. Yəni, bunun şahidi olanlar var, daimi demişik, doğrudan da. Yəni, özü burada əyləşib demirəm, yəni, Şakir müəllimin doğrudan. Yəni, ansamblın yaranmasında böyük zəhmət olub. Ümumiyyətlə, onun fikri olub belə bir qrup yaratmaq. Haradasa 82-ci ildə onun təşəbbüsü ilə bu qrup yaranıb. Sonra bu hərbi xidmətdə mən olmuşam, belə də qaydandan sonra. Belə deyək də, o səhniyə 86-cı ildə Şəms qrupu davam edib. Yəni, ilk addımları da konsert proqramları ilə. Belə deyək, başlayıb. Müxtəlif şəhərlərdə. Bəli, bəli. Nəyin ki, müxtəlif respublikalarda. Lent yazılarımız da var. Yəni, bunlar hamısı olub. Yəni, pərsikarlarımız bunu hamısı bilirlər. Yəni, əsr fəaliyyətinə başlayıb 86-cı ildən, bugünə kimi. Yaranmaq səbəbkarı da ki, dedim, Şakir Quliyevin təşəbbüsü ilə olub. Sağ olsun. Düz də arada bir az olub belə, qrupdur da ayrılıb və əlim əlimdə sual verdi. Küsur barışırsınız. Küsur barışmaq deyəndə o ansamblda, bütün qruplarda, məşhur ansamblarda da olur, siz bilirsiniz. Olur elə şeylər, bizdə küsur barışmaq olmayıb. Sadəcə, belə deyək də, elə bil, nəsə əlaqədər, məsəl üçün mən gedib Rusiyada çalışmışam, onlar burada olub və yaxud da əksinə. Belə şeylər olub, amma daima, məsələn, mən Şakir Quliyevin bəstələdiyim anları oxumuşam həmişə, yaranan gündən bugünə qədər. Yəni, həmişə belə münasibətimiz, əlaqəmiz olub. Üstəyir, ayrı-arıqda çalışdıq da, yəni belə münasibətimiz olub həmişə. Sadəcə, son zamanlar belə bir şey yarandı da, bu ansambl. İndi onun müğənnilərin çoxu bilir, bu ansambl saxlamaq problemi deyirlər. O biraz çətindir, bəli-bəli. Etiraf eləyək ki, onsuz da tamaşaçılar bunu bilirlər. Yəni, etiraf eləyək ki, o ansambl saxlamaq biraz çətinləşir. O nöqtə nəzərdən, amma belə dağılmaq söhbəti olmayıb ki, qrup ayrılsın. Ayrı-ayrıqda fəaliyyət göstəriblər. Amma nədənsə az-az efirlərdə olursunuz? Efir, o yaralı yerimizdə də toxundunuz. Həqiqətən. Sizi təsiz efirlərdə görmək istəyirik. Efirə nəsə? Efirə mənim şəxsi o fikrimdir, subyekli fikrimdir. Mən efirə nəcə? Belə, canatan olmuşum. O qədər də sevməmsiniz. Hə, doğrudan belədir. Yəni, bunu yaxınına tanıyanlar bilir. O təvəzzüşarı olmasın. Doğrudan belədir. Sizin verişlərdə olmuşam. Lider kanalında olmuşam. Dəfələrdə olmuşsunuz, bilirik. Olmuşam, hə. Elə bil, yəni belə də qonaq olmuşam, belə tək özüm. Yəni belə, ansamblan da olmuşuq bir-iki dəfə. Amma nəsə, vallaha, düzün deyim ki, son zamanlar biraz durğunluqdur. Kimə deyirsən, inanmır. Bir dəfə aparıcı dediniz, sual verdi ki, dedi, qəribədir, müğənnilər həmişə efirə can atır, siz niyə sevmirsiniz? Dedim, yox, sevmirsiniz başqa bir şeydir. Niyə efir hər bir müğənniyə lazım? Onu kim deyə bilər ki, efir elə bir şeydir ki, müğənni tanınmaq üçün mütləq efirdə olmalıdır. Əlbəttə kim? Amma nəysə, sağ olsun qardaşımız da indi.
Buyurun sizden. Çağlar onun nömbere tesis olar. Olsun. Buyurun sizden güzel ifanız gelsin. Böyle memnuniyet. Kudretli dağ idin, söykenip sene. Mən sinə gəlirdim, dumana çənə. Kudretli dağ idin, söykenip sene. Mən sinə gəlirdim, dumana çənə. Buz kimi torpağı çəkdin sinənə. Bir qara buludam donmuşam ana, buz kimi torpağı çekip sinene, bir kara buludam donmuşam ana. Ayana bakıram gözlerim dolu, sensiz düşümde kederim olur. Şirin hatıran saçlarımı yolur, arkalı dünyamdan olmuşam ana. Hayalın her gece gelir gözüme, öğret bu balanı sebret özüme. Hayalın her gece gelir gözüme, öğret bu balanı sebret özüme. Açıp kollarını gel ört üstüme, sensiz üşürem donmuşam ana. Açıp kollarını gel ört üstüme, sensiz üşürem donmuşam ana. Ayana bakıram gözlerim dolu, sensiz gülüşümde kederim olur. Şirin hatıren saçlarımı yolur, arkalı dünyamdan dolmuşam ana. Canımı kurban vermek için sana neler etmezdim ben bilseydin ama. Yaşama ümidim boyanı burdana, sendim ezelden körmüşam ana. Arkalı dünyamdan olmuşam ana. Çok teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Çok maraklı, biraz gemli ifaydı. Ümumiyyətlə, ben özüm həmişə bu lirik mahnılara üstünlük verirəm. Tək bu mahnı olmasın. Yani evvelden
lirik mahnılara üstünlük veren. Xoş deyirəm lirik mahnıları. Yəni bu mahnı. Lirik mahnı oxumaq üçün ürək lazımdır. Çox sağ olun. Minnətdarım, çox sağ olun sizə. Sağ olun. Şahlarım çox xoşuza gəldi. Çox bəyəndim, çox sağ olun. Şakir bəy, biraz kliplərdən danışmaq istəyərdim. Belə bir planlarımız varmı? Yeni kliplər və yaxud roliklər çəkdirməyəm? Mütləq olan planlardan xanım, mütləq. Amma bir balaca keçmişə nəzər salsaq, ilk dəfə Azərbaycanda həqiqi klip, mənalı, məntiqli klip bizim qrup çəkib, özümüz. Yəni, Təbriz klipi. Ondan sonra bu müharibə Qarabağ bəlamızın dövründə İmişlinin Küdürü Qartalları batalyonuna haqqında çəkilən xronoloji klip. Allah kərimdir. O keçmiş azınacaqlı, ağırlı günlərimizə aid olan klipdir. Sonra bizim bir gözəl bir futbol klubumuz vardı. İlk dəfə olaraq futbol klubu haqqında çəkilən klip yenə bizim tərəfdən həyata keçirilib. Ümumiyyətlə, çalışmış olsa bu qrup nəsə eləyəndə kiminsə elədiyini eləməyək. Təkrarlanmamaq şərti ilə. O biraz böyük çıxmasın. Böyük çıxmasın. Həm məsələn, biz Vüqarla nəyisə həyata keçirəcəksə, dərhal onun böyük bir məşvərət aparırıq. Bunu belələyik, bunu belələyik, bunu... Yox. Mütləq onun təkrar olunmaması üçün kimlər tərəfindən, kimlərdən sən nəsə orada belə deyəcək ki, kopya olmaması üçün yeni bir işləri görürük, yeni planlar. İndi bəzi hallarda olur ki, bizim elədiklərimizi götürüb kimsə təkrarlayır. Ona yaxşı baxmıram mən elə şeylərə. Yəni, əsli yaradıcı musiqiçi, o belə dədə-baba dildə desək, sinəsinə vuran musiqiçi özünün yaratdığını qoymalıdır. Əlbəttə. Ortaya xalqa nümayiş elətdirməlidir. Ha, bugün Vüqar müəllim oxuyub onu, Vüqar müəllimdən sonra olmaz. Əlbəttə ki, hər kəsin öz dəsti xətti olmalıdır. Həm klipdə, həm mahnıların bəstələnməsində, həm onun aranjumanında. Niyə oxusun, kimsə oxusun? Mən həmişə demişəm, valla, siz bilirsiniz də xanım, bu çıxırlar efirdə, bu show biznesdə belə şey var. Bayaq bir söz dediniz də, mən istəmədim o barədə danışam. Bu show biznes bu qalma-qal deyirlər. Qalma-qal, bəli. O müqayənə bunun haqqında, mən elə şeyləri doğrudan sevmirəm. Amma bilirsiniz necə deyib, bu, sən çıxıb, bu hansı müqayənənin mahnısını oxuyursansa, Heç olmasa o bəstəkarın adını çək ki, bu... Halallıq yaxşı şeydir. Halallıq al, o dəbdir, deyilər, Frankios məndən icazəsiz mahnımı oxudu. Siz inanırsınız... Verir məhkəməyə, işlər qarışır. Nə bilim, məhkəməyə verir. Əlbəttə onu, həm də bir şey də var, bunlar fikirləşir ki, bu efirə çıxmır. Çıxıb efirdə deməyəcək onu, yaxşı deməyəcək bəs sənin özün. Heç olmasa o efirdə çıxıb oxuyursan onu, heç olmasa deyilən ki, Bunun bəstəkarı filan kəsdə, bunu 86-cı ildə, siz təsəvvür edirsiniz, məsələn, mənim özümə, indi hamı bilir də musiqiçi toyda olur. Əlbəttə ki. Siz təsəvvür edin ki, sizin oxuduğunuz mahnını toyda gəlib sənə sifariş edib deyirlər ki, sənin özüvə deyirlər ki, filan kəsin mahnısını oxu da, görün necə təsir edirlər. Əlbəttə ki, bəstəkarın hüquqları qorunmalıdır hər zaman. Hüquqar bəydən o zaman yeni bir ifa istəriz. Hə, baba. Na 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 na
sizden ayrılırım. Eller beni unutmayın. Zemlilere sıral çeken. Planlarınız nədir yaradıcılığınızdan? Yeni planlarımız hazırda. Eşitdiyimizə görə yeni mahnılar gəlir, yeni kliplar gəlir. Hə, yeni mahnılar yazılır hal-hazırda. Nə gözəl. O zaman bizim belə deyək də Klip Plus-da Toponluqda inşallah yayımlanar. Allah qoysa. Sizin klipinizdə sevə-sevə də izləyərlər. İnşallah.
Allah koysa. Yakın günlerde 4-5 mahındı bile. Hal-hazırda üzerinde hazır mahallarda, aranjman hazır mahallarda, yani hal-hazırda işler gidiyor değil mi? Yani bu aranjman meseleleri. Bir tane güzel klip de çektirersiniz yakin ki. Allah koysa. Sponsor tapsın. Gömeyle. O zaman sizden bir güzel ifa gelsin. Acı bir duman, hasretin köylümü göğüne bir yanım. Bakışlar görüşür danışan zaman, yüreğim dözmeyip sıkıldı ne için? Bir söyle kimin için, söyle kimin için? Belki bu yuhudur gelip beynime, hasretin dert olup kondu çiğnime. Gelin paltarını giyip eynine, ele bezemse azizim bugün. Bir söyle kimin için, söyle kimin için? Hasretle boylanır süzülür gözlerim, baktıkça köylümü üzer gözlerim. De kim yaktadır gezir gözlerim, neden ağlıyorsun sen için?
Çok sağ olun. Çok teşekkür ederim. Çok sağ olun. Garibesi bilirsiniz ne deyim. Demeli indi okuduğum bu mahnını yani besteçer yazmayıp tamamıyla başka bir senet sahibi değil. Onu soracaktım. Bu mahnının musikisi Tural Salahlı'ya aitti. Yani bizle bu yol polis hizmetine işteyiz. Yani ne güzel istedadlı. Allah'ım da olsun. Benim şey diyelim. Diyelim ki o söz düşende değiller ki biz falan çeşitlerin besteci olur. Diyelim ki ekspert ağıydı, parkuroruydu. Görün ne tür mahnıları var. Nece yaylı. Elbette ve ondan kaba birinci okuduğum ana mahnısı Toğrul Mirzi'ye aitti. O da banc işçisiydi. Ne güzel. Allah'ım da olsun. Ne güzel. Salamlıyorum buradan. Hiçbiri. Müzikçi değil ama yazdıkları mahnı doğrudan da. Çok güzel. Her ikisine selam. Teşekkür ederim geldiğiniz için. Kliplüsün verilişine çok sağ olun. Biz de size minnet. Sonunda sizden bir ifa isteyici Şakir Bey. Sonunda teşekkürümü bildirmek isterim. Epi Life Estetik Merkezi makyaj için ve saç için Usta Hanım, Usta Zeynep Hanım'a teşekkürümü bildiririm. Ve giyim için İnci Butik'ine çok sağ olun diyorum. Geceniz hayra kalsın dostlar. Gel güle güle geldi.